Ermənistanla dövlət sərhəddində Laçın dövlət sərhəddindən buraxılış məntəqəsi fəaliyyətə başladığı tarixdən Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus nəqliyyat vasitələrinin dövlət sərhəddindən hərəkətinə lazımi şərait yaradılıb. Müvafiq qaydada sərhəd və gömrük nəzarətindən keçməklə dövlət sərhəddindən buraxılıb. Lakin ötən müddət ərzində dövlət sərhəd xidmətinin əməkdaşları tərəfindən komitəyə aid nəqliyyat vasitələrində dəfələrlə qanunsuz yolla müxtəlif növ qaçaq malın keçirilməsi cəhdləri aşkarlanıb. Məsələn, iyulun 1-də Ermənistandan Azərbaycana gələn Ermənistan vətəndaşı Qari Karutunyanın idarə etdiyi nəqliyyat vasitəsinin salonunda bəyan olunmamış halda əl yüklərinin arasında gizlədilən 15 mobil telefon aşkarlanıb. Ayın 3-də Ermənistan vətəndaşı Vrej Qriqoryan əl yüklərinin arasında gizlədilən 115 mobil telefon ekranını, 10 mobil telefon platasını, 120 mobil telefon üçün qida blokunu, ekran yapışqanını qanunsuz keçirməyə cəhd edib. Növbəti belə fakt iyulun 5-də qeydə alınıb. Ermənistan vətəndaşı Sasum Harutunyanın idarə etdiyi yük avtomobilinin salonunda 17 adda 848 qutu siqaret və ehtiyat yanacaq çənindən gizlədilən 320 litr benzin aşkarlanıb. Həmin gün daha bir Ermənistan vətəndaşı Vakif Musaelyanın yük avtomobilində 5 adda 125 qutu siqaret və ehtiyat yanacaq çənindən gizlədilən 1000 litr benzini keçirmək cəhdinin qarşısı alınıb. Bu barədə Beynəlxalq Qırmızı Xaç Komitəsinə rəsmi kanallar vasitəsilə edilən xəbərdarlığa baxmayaraq, qanuna zidd əməllər təkrarlanıb və onların aradan qaldırılması üçün zəruri addımlar atılmayıb. Komitəyə məxsus və tibbi təxliyə həyata keçirən nəqliyyat vasitələrindən qaçaqmalçılıq üçün istifadə edilməsi Azərbaycan qanunlarının kobud şəkildə pozulması ilə yanaşı, həm də ölkəmizin bu təşkilata etimadından sui-istifadədir. Bu faktlarla əlaqədar Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb və zəruri istintaq tədbirləri həyata keçirilənə qədər Laçın dövlət sərhədindən buraxılış məntəqəsindən keçid müvəqqəti dayandırılıb. Bütün qaçaqmalçılıq faktları yerində əməliyyat çəkilişləri ilə sənədləşdirilib. Fidan Şakirqızı, ASTV Xəbər.